vaxtınız xeyir, problem efirdədir. Bugün də bir neçə problemə işıq salmaq niyyəti ilə görüşünüzə gəlmişik. İşıqlandırdığımız problemləri isə biz yox, siz tamaşaçılar seçirsiniz. Necə? Bizim poçt ünvanımıza məktublar yollamaqla. Ünvanımızı bir daha xatırladım. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Bizə yazdığınız məktubda probleminizi qeyd etməklə yanaşı, özünüz haqqında məlumat verməyi də unutmayın. Yəni, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrəniz mütləq göstərilməlidir. Bir daha qeyd edək ki, problemin qaynar nömrəsi də xidmət göstərir. 055-510-0202 nömrəsinə sizi narahat edən problemləri səs yazısı, mətin və ya video formatında göndərə bilərsiniz. İndi isə bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. Lökbatan sakinlərini dilə gətirən problemlər. Masallının Qızılağac kəndindən olan Zərifə Həsanova kimdən narazıdır? Təqaüd problemi yaşayan Pirşağı sakini. Lökbatan qəsəbəsinin sakinləri verilişimizə şikayət məktubu göndərib, su ilə bağlı problem yaşadıqlarını bildirmişdilər. Həmkarımız İlkin Abbas deyilən ünvanda olarkən, öyrənib ki, sakinlərin yeganə problemi su deyil. Problemlər girdabında batan lökbatanlıların səsinə səs verən tapılıb. Sujeti izləyək. İsti yay aylarında sakinlərin suyu olan tələbatının artmasına baxmayaraq, Qaradağ rayonu Lökbatan qəsəbəsində daha dəqiq desək 6-cı masiv adlanan ərazidə artıq illərdir ki, su qıtlığı hökm sürür. Ərazidə su xətləri mövcud olmadığından sakinlərin xüsusi su motorlarından və su quyularından istifadə etməkdən başqa əlacları qalmır. Bu üsullarla isə su tələbatının ödənilməsi mümkün deyil. Vəziyyətdən tək çıxış yolu əlavə xərc çəkərək maşınlarla şirin su gətizdirmək olur. Şirin su qıtlığı kənd təsərrüfatına da ciddi ziyan vurur. 35 manata alırıq maşını, doldururuq, belə ki. Belə, baba görürsüz, bütün hamının qapısında belə çən var. Hamı. Bu da nə işdədir? 10 gün, 15 gün. 15 gündən bir 40 manata, 35 manata su almaq olur. Suyu az-az işlədirik, ağaclarımız quruyur. Belə pis çıxmasın, evdə iş görürsən, ayalı qabı yuyursan, vay və su qutaracaq. Suyumuz bu vəziyyətdə. Aparıb neçə dənə motor qoymuşuq aşağıda. Camaatla üz-göz düşürük. Gecə səhərə kimi suyumuz gəlmir. Neçə dənə tok çəkirik. Yollarımız bu vəziyyətdə. Uşaqlarımızın ayaqları batır. Suyumuz yoxdur. Niyə bu xanımlarla biz üzə gəlməli? Niyə yad kişilərlə biz üz-üzə gəlməli? Niyə üz-üzə gəlsin? Səbəb odur ki, suyumuz yoxdur. Motorumuz motorla qoyuruq. Qardaşım, motoru taxırıq. Baxın, bax mənim həyətimdir. 3 dənə tok gedir. Bir aydır qonşu toku qoşub oradan. Aşağıda elə bilirlər ki, su vururuq. Su vurmuruq. Başqa dönüm suyumuz yoxdur. Massiv sakinləri ilə söhbətləşən zaman məlum oldu ki, sən demə onların qarşılaşdıqları problem təkcə içməli su deyil. Belə ki, Lökbatan əhalisinin yol sarıdan da bəxtləri gətirməyib. Gördüyünüz bu kələkötür, keçilməz yollar burada yaşayanların istifadəsindədir. Yağış yağan zaman yoldakı çuxurlara toplanan su buradan keçən sakinlərə əməlli çətinlik yaradır. Yay aylarında isə küçənin toz torpağından göz tutulur. Yolumuz da heç demirəm. O boyda yolu yaşlı adamlar kəndə gəlir. Bir dənə avtobus nədir onu buraxmırlar bu tərəfə. Nəvəmi yoldaşım belində aparır gətirir məktəbə. Elə şey olur. Çamırın içində batır, kulok gedirlər ayaqlarına. Belə şey olur. Su da yoxdur ki onu yüyəsən. Hal-hazırda bizim yolumuzu siz də gəldiniz maşınla. Fakt gördünüz ki yol bərbad vəziyyətdədir. Uşaqlarımız məktəbə gedə bilmir. Salafanla geyinirlər. Müəllimələr var burada gedirlər. Ayaqlı palçıqda sinifə girə bilmir. Məktəb ayaqqabı təmizləyir. Onu da təmizləməyə su yox. Palçıqla gedir uşaqlar gəlir. Qış ümumiyyətlə uşaqlar klok geyinirlər ayaqlarına. Biz hansı dövrdə yaşayırıq? 21-ci əsrdə klokla gedir məktəbə. Orada soyunur və yaxud qaloşla orada girir. Müəllimlər dərsə gedirlər buradan. Həmən vəziyyətdir. Lökbatan qəsəbə sakinlərinin qarşılaşdıqları problemlərin həlli yollarını tapmaq üçün müraciət etdiyi Qaradağ rayon icra hakimiyyətinə. Mənzil Kommunal Təsərrüfat Birliyindən məsələyə dərhal münasibət bildirdilər. Təsərrüfat Birliyinin rəisi Namizəd İsmayılov sözü gedən əraziyə baxış keçirildiyini və mövcud problemlərin qısa zamanda həll ediləcəyini bildirdi. 6-cı masivdə şikayətlə əlaqədar olaraq, cəmaatın haqlı şikayətlə əlaqədar olaraq bu gün ora baxış keçirildi. Deməli, həqiqətən də deməli suyla əlaqədar problemləri var. Həm su, həm də kanalizasiya sistemi, həm də yox. İndi su idarəsinin, Bakı su kanal idarəsinin danışıq aparıldı. Deməli, aydınlıq verdilər ki, həmən əraziyə alternativ ikinci xətt çəkiləcək, xətt çəkiləcək su xətti.
O su xəttləri, kanalizasiya sistemləri bərpa olunandan sonra oranın yolu asfalt örtüyü ilə təmin olunacaq. İnanırıq ki, verilən vədlər deyildiyi kimi qısa zamanda həll edilər. Bu küçənin də, necə deyərlər, bəxti açılar, sakinlər öz rahatlığına qovuşar. Artıq qeyd etmişdik ki, operativlik naminə öz sujetinizin operatoru olmaq imkanınız var. Bu tövsiyəmizə əməl edən saatlı sakini Hasil Tarverdiyev belə də edib. Problemini video formatında bizim 055-510-0202 nömrəmizə göndərib. Sakin 10 il əvvəl həyat yoldaşını əməliyyat etmiş həkimdən nədənsə yalnız indi şikayətçi olmaq fikrinə düşüb. Müraciəti araşdırmışıq. Ən yaxşısı sujeti izləyək. Saatlı rayon Mircəlal kənd sakini Hasil Tarverdiyev 10 il əvvəl həyat yoldaşı Əfsanə Tarverdiyevanı əməliyyat etmiş həkimdən şikayətçidir. Mənim yoldaşımın öt hissəsi əməliyyata götürən zaman Əhədağa Sultanov tərəfindən zədələnmişdir. Əməliyyat eləyərkən zaman zədələnmişdir. Gəldi bir həftə sonra bıraxıldı evə, gəldi evə öcümə, qusma, alergiya, fəsadları baş verdi. Qarın nahiyyəsində su 7 litr su çəkdi. Təkrar saatlı rayonun mərkəzi xəstəxanasına yollandı. Orada Sultanov Əhədağa Mirağalı tərəfindən bildir ki, bu surosunu Bakıya getməlidir. Zəng vurdu tələbə yoldaşları, Surxay və Rauf Həkim. 5 nömrəli xəstəxana Bakı şəhərinə gecə çatdırıldı. Orada bildirdilər ki, xəstənin vəziyyəti çox ağırdır. Öcümə qusma ilə daxil ciyər zədələnməsinə daxil oldu 5 nömrəli xəstəxanaya. Orada surosunu yenidən əməliyyata, açıq əməliyyata götürüldü. Oradan 60 gün qaldıqdan sonra oradan bıraxıldı Saatrani Mircəlal kəndinə. Orada bir həftə sonra təkrar təzədən qaytarıldı 5 nömrəli xəstəxanaya. Orada bildirdilər ki, Bakıya diaqnozqa mərkəzinə götürülməlidir. Yenidən qaytardıq diaqnozqa mərkəzinə. Rauf Surxay həkim bizi yolladı diaqnozqa mərkəzinə. Orada da yenidən dedilər ki, bu yenidən əməliyyat olunmaqdır, lazer vasitəsindən. Orada da olundu, oradan deməli. Olunandan sonra, bıraxılandan sonra 3-4 ay sonra həmən fəsadlar başladı. Kürək ağrısı, öcümə, qusma, alergiya, qarına təzədən yenidən su yığıldı, qan düşmə, halsızlıq, baş gicəlmə. Yenidən həmən Bakı diaqnozqa mərkəzinə yollandıq. Orada yenidən bildirdilər ki, bu yenidən lazer vasitəsindən əməliyyat olunmalıdır. Mənim şikayətim budur ki, Sultanov Əhədağa tərəfindən Mirağaoğlu tərəfindən mən 15 min manat ziyan deyim. Malqaram, qızıllarım, yoldaşıma məxsus qızıllarım, 4 hektara yaxın torpaq sahəm, hamısını satmışam, indi heç nə imkanım yoxdur. Sizdən çox xahiş edirəm ki, mənə dəyən ziyan ödənilsin. Çox xahiş edirəm, artıq dərəcədə. Yəni, mənim problemim budur. Həkimə də bildirirəm, həkim kömək eləsin, kömək etmir mənə. Sözü gedən şikayətlə bağlı Hasil Tarverdiyevə ünvanladığımız "Niyə məhz 10 il sonra təzminat istəmək fikrinə düşüb" sualına dəqiq cavab ala bilmədik. Daha sonra adı çəkilən xəstəxana və həkimlə də əlaqə saxladıq. Nəticədə məlum oldu ki, Hasil Tarverdiyev bizdən öncə bu məsələ ilə bağlı məhkəməyə də müraciət edib və prosesdə uduzub. Əgər vətəndaş məhkəmənin qərarından narazıdırsa, daha yüksək instansiyaya müraciət etmək hüququ var. Pirşağı sakini Cəmilə Arzumanova isə ikinci qrup əlildir. Yeganə gəlir yeri olan təqaüdü 4 aydır kəsilən Cəmilə xanım problemə müraciət edib. Əməkdaşımız ürəyi dolu olan şikayətçinin qonağı olub. Bakı şəhəri Sabunçu rayonu Pirşağı qəsəbəsi lokomotiv düşərgəsində məskunlaşan Cəmilə Arzumanova verilişimizə müraciət edərək problemini bizimlə bölüşüb. Artıq 18 ildir ki, bu ünvanda tək tənha yaşayan 56 yaşlı Cəmilə xanım epilepsiyadan əziyyət çəkir və ikinci qrup əllidir. 2006-cı ildən xəstəliyinə görə pensiya alan Cəmilə Arzumanova 4 aydır ki, pensiyasından məhrum edilib. Bunun səbəbini öyrənmək üçün ayrı-ayrı tibb müəssisələrinə, müxtəlif qurumlara müraciət edən müsahibimiz elə də sualına cavab tapa bilməyib. 5 il elə bir 3-cü qrup olmuşam. 10 ildir 2-ci qrupam. İndi 10 ilim tamam olanda dedilər mənə ki, getkinən həkimlə keç, mən də 11 nömrəli şəhər poliklinikasına keçirəm, Elmira İbrahimovadır həkimim. Gedib onu da keçdim, 88-i yolladılar, elə o ilə də 4 ayda kesiblər, kiraya pul verə bilmirəm, ərzaq ala bilmirəm. Deyir, get xəstəxanada ya, deyirəm, ver mənə göndəriş, gedim. Göndəriş verir, gedirəm, xəstəxanada da yer yoxdur.
İndi mən nə etməliyəm? Yüngül sənaye texnikumunu bitirən Cəmilə Arzumanova 21 il ərzində Bakı trikotaj evində işləyib. Amma xəstəliyi səbəbindən uzun müddət işsiz qalıb. 2 il öncə isə Bilgəhdə qocalar evində işləyən Cəmilə xanım yenə də xəstəliyi səbəbindən daha dəqiq epileptik tutmalarına görə işini davam etdirə bilməyib. Evsizlikdən, işsizlikdən şikayət edən Pirşağı sakini onu da deyir ki, kirayə qaldığı evdə nə qaz gəlir, nə də su. O, suyu pulla alır və ödənişli hamama gedir. Məhz buna görə də xəstəlikdən əziyyət çəkən Cəmilə Arzumanova gözünü ikinci qrup əlillik dərəcəsinə görə aldığı pensiyaya dikib. Cəmilə Arzumanovanın müraciəti ilə bağlı sualımızı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinə ünvanladıq. Qurumdan məsələnin yaxın bir zamanda araşdırılacağı deyildi. Cəmilə Arzumanovanın bu probleminə yenidən qayıdacağımıza söz veririk. Masallıdan olan şikayətçimiz Zərifə Həsənovanın problemi ona elə narahatlıq verib ki, o çəkiliş qrupumuzu gözləmədən televiziyamıza üst tutub. Əməkdaşımız Zərifə nənənin şikayətini dinləyib, məsələnin nə yerdə olduğunu araşdırıb. Verilişimizə üst tutan Masallı rayonu Qızılağac kənd sakini olan Zərifə Həsənova bir sıra problemlərin həlli yolunu tapmaqda müxtəlif maniyələrlə qarşılaşdığını deyir. O, xəbəri olmadan adına VÖN hesabı açıldığını və ona verilən təqaüdün birdən-birə kəsildiyini deyir. Bütün bu baş verənlərdə isə birbaşa olaraq sakini olduğu kəndin bələdiyyə sədri Şamil Məmmədovu günahlandırır. Bir ildir mən bu yollardayam. Nəyə görə? 2017-ci ildə mənim adıma voynatılar, məndən xəbərsiz. Mən normal 130 manat, 3 uşaqla pensiya alırdım. Yoldaşım rəhmətə gedib. Özüm kiminsə qapısında iş görürəm, pul düzəldim və gedirəm sənətlərim dalınca. Kim hara deyir, ora getməlisən. Bəlkə bir sənin pensiyonu açılar. Baxdılar kağıza, dedilər, get vergi idarəsinə. Həmin bələdə Şamilin sahəsində fəhli işləyirdim. O qədər bu yaşda işləyə bilmirəm, mən pensiyalı oturan evdəyəm. Hazırda çarəsiz vəziyyətdə olan Zərifə xanım ondan xəbərsiz açılan hesab ucbatından hesabına 3000 manatdan çox pul yığıldığını deyir. Zərifə Həsənova qarşılaşdığı vəziyyətlə bağlı bir neçə dəfə bələdiyyə sədrinə müraciət etsə də, müraciətin nəticəsiz qalıb. Şəxsiyyətimin kopyasını sənə vermişəm, bələdiyyə sənə vermişəm, Şamil müəllim. Səndən başqa heç kəsə verməmişəm. Bir qaynıma vermişəm, o rəhmətə gedib. O qalsaydı bəlkə mən bu vəziyyətə düşməzdim. Çünki mənə çox kömək edir. Şamil məndən şəxsiyyəti aldı, sənə yardım düzəldirəm. Verdim. Bir müddətdə arasına keçən olsa, mənə çağıza qol çəkdirdi. Dedi ki, yardımı aldım. Mən də çəkdim, nə bilim. Getdim Şamilin qapısına. Gördüm, oturub mağazada, dedim, Şamil müəllim. Bəs mənim adıma voyn açılır, mənim xəbərim yoxdur. Mənim ayağımı 3894 manat pul vurulub. Mən bunu nə ilə verim, necə verim, sən Allah. Bunu nə düz qoş edir, mən pensiyamı alım, kəsim adamı, görsən də vəziyyətimi. Baxdı kağızlara, orasını, burasını araşdırdı, dedi, mənim başım çıxmaz, başım çıxmır, bilmirəm, dedim, nətər bilmirsən, Şamil, sənə şəxsiyyətimi vermişəm. Qızılağac kənd bələdiyyəsinin sədri Şamil Məmmədov isə Zərifə Həsənovanın səsləndirdiyi bütün fikirlərin əsassız yalan olduğunu bildirdi. Həsənov Zərifə Maşallah qızının Real TV müraciətlə bağlı, ona demək istəyirəm ki, Həsənov Zərifə, onun adına böyün açılmasına mənim heç bir məlumatım yoxdur. Bilmirəm hansı tarixdə, harada VÖN açılıb. Amma buna baxmayaraq 14 mart 2018-ci ildə ərzə ilə Qızılağac bələdiyyəsinə müraciət edib. Ona yardım ayrılmağı ilə bağlı. Və həmin vaxtı qızı ilə bir ilişdə gəlmişdi. Mən də özünü və qızının ərzəsini almışam. Ərzəsini alanda da şəxsiyyət vəsiqəsini alıb sürətini çıxarmışam. Və həmin vaxtı həm qızının, həm də özünün şəxsiyyət vəsiqəsini özlərinə qaytarmışam. 15 mart 2018-ci ildə bələdiyyənin 9 sayılı iclasının müvafiq qərarı ilə ona 30 manat yardım ayrılmışdır. Şamil Məmmədov bundan sonra qarşılaşdığı hər problemdə kənd sakini Zərifə Həsənovaya kömək edəcəyinə söz verdi. Bu qaldı ki, onun dəyər ziyanını ödəməsindən bağlı yenə bundan sonra bacardım edən ona öz köməklərimi əsirgəmərəm. Necə deyərlər, söz sözün dayağıdır. Biz də əmin olmaq istərdik ki, kənd bələdiyyəsinin sədri Şamil Məmmədov həm sözünün, həm də əməlinin dayağı olacaq. Bizdən bugünlük bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza yollamağı unutmayın. Hələlik!